Azərbaycan və Rusiya prezidentlərinin, habelə Ermənistanın baş nazirinin noyabrın 10-da imzaladığı anlaşmaya əsasən 2-ci Qarabağ müharibəsi başa çatıb. Müharibə Azərbaycanın qələbəsi ilə bitib. Ertəsi gün isə Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan partiyasının parlament fraksiyasının toplantısından bəyan edib ki, Qarabağdakı sülh məramlı missiyada Türkiyə Rusiya ilə birlikdə iştirak edəcək. Lakin bir çox vətəndaşlarımızda Rusiya sülh məramlılarının Qarabağa gəlişi narahatlıqla qarşılanıb. Bəs görəsən, Rusiya sülh məramlılarının bölgəyə və ya Azərbaycanlılar üçün hansısa təhlükəsi var mı? Məsələ ilə bağlı kanalımızın suallarını cavablandıran ADP sədri Sərdar Cəlloğlu bildirib ki, Rusiyanın Qarabağa gətirdiyi hərbi texnikalar bizim üçün əhəmiyyətli deyil. Çünki biz zaten müharibə vaxtı Rusiya texnikalarını məhv etmişik. Təbii ki, ehtiyat əldən verməməli. Əvvələ qabaqcadan elan edilmiş sayda əsker və texnika gətirilir. Bu 1960 əskeri bunlar partiyalar şəkildə gətirirlər. Eləcə də ora 90 dənə tank gətiriblər, nə bilim, başqa şeylər gətiriblər. Düzdür, səhv məramlı qüvvələr üçün xarakterik olmayan bir hərbi təhsilat var. Mən bunu onunla bağlayıram ki, Ruslar burada sülməramlı misiyaya yenitirəkən ya ermənilər tərəfindən ciddi təhlükələrə məruz qalacaqlarını nəzər alıb bunu gətiriblər. Bu texnikalar da bizim üçün heç bir şey əhəmiyyət rolunda. Biz zaten bilirsiniz bunların bu 20 günlük müharibədə zaten Rusiyanın texnikalarını biz kısa müddətdə məhv elədi. Yəni bizim üçün elə bir əhəmiyyəti yoxdur. Sadəcə olaraq, əgər onlar bu bəyanatdan kənara çıxan hər hansı bir adam atacaqsa, Azərbaycan tərəfi də bilirsiniz ki, yenidə müharibə başlayacaq. Çünki zaten burada ateşkəsdən söhbət gedir. Sülh müqaviləsi imzalanmayıb. Dekabrindən birinə başlayaraq sülh müqaviləsinin hazırlanması istiqamətində işlər gedəcək. Onda da Azərbaycan tərəfi öz mövqeyini qəti şəkildə ortalığa qoyacaq. Qarabağa Türkiyə sülh məramlarının gəlişinin gecikməsinə gəlincə isə partiya sədri bildirib ki, Türkiyənin Rusiyaya mesajı var və bildiriblər ki, Azərbaycan əleyhinə aparılan hər hansı oyun Ermənistanın süqutu ilə bitə bilər. Əslində baxsan, mən sizə dedim, Türkiyə sülh məramlı qüvvələr Qarabağa yeriləndə Türklər Naxçıvana böyük bir ordu yeritdilər. Plus Ermənistan sərhədinə də 15 mindən artıq əsker yerləşdiriblər. Və bəyanat ediblər ki, Ermənistandan Türkiyəyə təhdid var. Biz istənilən vaxtı beynəlxalq hüquqa uyğun Ermənistana daxil olacaq. Yəni, bugün Türklər Ruslara belə bir mesaj verib. Dağlıq Qarabağda aparacağınız hər hansı bir Azərbaycan əleyhinə oyun Ermənistan dövlətinin süqut olması ilə, Ermənistanın Türkiyə tərəfindən zəbt olunması ilə başa çatacaq. Nəticədə ona görə də, yəni, heç bura ordunun gətirməsi, Ruslar bundan sonra yalvaracaqlar ki, Türklər gəlsin. Çünki artıq açıq şəkildə Ruslar başa düşür ki, Türklər çox ciddi şəkildə bu məsələdə mövqeyini müzakirə etdiriblər. Ermənistana girəcəyi təqdirdə Ermənistan ərazisi bir plastarm olacaq. Ruslar məcbur olur, müharibəyə qoşulacaqlarsa yenə uduzacaqlar. Eləcə də ermənilər burada çox böyük ikiyə məruz qalacaqlar. Yerevan burada ayaq altına qalıb dağılacaq. Yəni həm ermənilər, həm ruslar türk qoşunlarının Ermənistan sərhədində olmasını nəzərə alıb Dağlıq Qarabağda çox düzgün addımlar atacaqlar. Zaten türklərin burada gəlib münaqişə zonasından kənarda durub nəyəsə müşahidə etməsinə heç bir ehtiyac yoxdur. Yəni artıq türklər açıq şəkildə onlara rusların ayırdığı missiyayla barışmırlar. Ya Rusiya ilə eyni sülh məramlı qüvvələr kimi ruslar harada durub orada türklər gəlib duracaq ya da ümumiyyətlə türklər heç gəlməyəcəklər və Ermənistan sərhədində gözləyəcəklər Rusiyanın oyunlarını. Əgər Rusiya Azərbaycan maraqlarına zidd oyun oynayacaqsa mütləq türk qoşunları Ermənistan arasında girəcək.